Gəncəli futbolçu Tural Rzayev yanvarın sonunda müqavilə bağladığı Gürcüstanın 1-ci divizyonunda çıxış edən Mirani klubundan ayrılıb. Rzayevin legioner karyerasının qısa alınmasına səbəb zədələnməsi olub. Gənc yarım müdafiəçinin məşqlərin birində dizi burqulub və tibbi personalın diaqnozundan sonra Tural aldığı xəsarətin ciddi olduğu üzə çıxıb və bu məqam əməliyyatı qaçılmaz edib. Hələlik əməliyyat masasına uzanmayan futbolçunun təxminən 6-7 ay meydanlardan uzaq qalacağı proqnozlaşdırılır. Daha əvvəl Premier Liqada Kəpəzin formasını geyinən Gəncə Futbol Məktəbinin yetirməsi Litvanın Yonava klubunda da oynayıb. Meranidə rəsmi debüt edə bilməyən orta xətt oyunçusu yalnız yoxlama görüşlərində meydana çıxıb. Travma almışam, mən çarpaz bağımı qopubdu. Ağır zədədir, inşallah görək. Gözləyirəm sərhədlər açılsın, əməliyyat olunacaq. Özümüz də oturduq, danışdıq, razılaşdıq. Qarşılıqlı müqavilənin xitam verdik. Kompensasiyamı ödədilər, əməliyyatın pulunu ödədilər. Çünki mən özüm də qayıtmaq istəmirdim təzdən. Mən həm qaydanda ucaq çempionatın qutarmanı bir ay qalacaq, həm də orada suni polyada, orada mən bir də oynamaq ucaq psixoloji mən də alınmayacaq. O polyada orada travma almışam, deyib qayıdıb bir də orada oynayamayacaq. Komandada münasibə super idi, hər şey mənə qarşı çox əla idi yəni. Hər şey çox yaxşı gəlirdi, prostun həm qismət belə alındı.